rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən az yaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən kənd sakini İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirin müddəti uzadılıb. İqaz xəbər verir ki, bu barədə Trendə açıqlamasında İlkin Süleymanovun vəkili Əli Baba Rızayev bildirib. Onun sözlərinə görə Nəsimi rayon məhkəməsində İlkin Süleymanovun həbs müddətinin artırılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Azər Tağıyevin sədrliyi ilə keçirilən prosesdə təqdimat təmin olunub və İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirlərinin müddəti 4 ay artırılıb. Qeyd edək ki, ötən il noyabrın 19-da itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meydi bu il yanvarın 6-da kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət İstintaq Əməliyyat Qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini Şiləməyə 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib. Məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyavi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süni daş örtüyünün üzərindən Nərmin Quliyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr, eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. İlkin Süleymanovun barəsində cinayət işi üzrə istintaq Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində aparılır. İstintaq orqanı tərəfindən İlkin Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.9-cu və 145.3-cü maddəsi ilə ittiham elan edilib.